Peyğəmbər sallallahu əleyhi və səlləm bu şeyləri sadaladı düzdür. Bir-birimizə nifrət etməyin, bir-birimizə həsəd etməyin, bir-birimizə arxa çevirməyin, bir-birimizin satışı üzərinə satış etməyin və s. Sonra deyir ki: "Və kunu ibadallahi ixvana." Ey Allahın qulları, qardaş olun. Bax, ki ver. Qardaş olun. Yəni bundan öncəki o sadalanan şeylər bu qardaşlığa zərər verir. Bu qardaşlığı nəyi zədələyir? Həsəd, arxa çevirmək, bir-birimizə nifrət eləmək, bir-birini satışı üzərinə satış etməyəsə hamısı qardaşlığı zədələyir. Şəriətin məqsədi olan bu qardaşlığı pozur. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm təkrar xatırladır ki, ey Allahın qulları, qardaş olun. Qardaş olun və bu işlərdən çəkinin. Bir-birinizə həsəd etməyin. Qardaş olun, bir-birinizə nifrət etməyin. Qardaş olun, bir-birinizə arxa çevirməyin. Qardaş olun, bir-birinizin satışı üzərinə satış etməyin. Görürsən? Bunlar hamısı qardaşlığın ziddidir. İnsan qardaşlığa ancaq xeyir istəyər, düzdür? Amma bu şeylər hamısı qardaşına xeyir istəməyin əksidir. Sonra nə deyir? Əl-muslimu, axul-muslim. Deyir, qardaş olun. Sonra deyir ki, müsəlman müsəlmanın qardaşıdır. Hə, bilin bunu. Bilin ki, müsəlman müsəlmanın qardaşıdır. Lə yadlimuhu, və lə yaxdiluhu, və lə yakdibuhu, və lə yaxkiruhu. Müsəlman müsəlmanın qardaşıdır. Ona zülm etməz. Onu yardımsız bıraxmaz. Onu düşmənə və ya təslim etməz. Onu yalanlamaz, ona yalan danışmaz və onu təhqir etməz, həqir görməz, aşağı görməz. Sonra deyir ki, ət-təqva həhünə, təqva buradadır. Üç dəfə işarə elə sinəsinə. Təqva buradadır, təqva buradadır, təqva buradadır. Qəlbini işarə elə yəni. Sonra deyir ki, bihəs bi imrin minəşşərə ən yəhqirə axahul muslim. Bir insana şər olaraq öz müsəlman qardaşını həqir görməsi kifayətdir. Bax, təsəvvür elək ki, sənin qarşında bir dənə müsəlman var. İdeal vəziyyətdədir, ideal haldadır. Heç bütün günahlardan özünü qoruyub. Belə insan nadirdir də, düzdür. Amma deyək ki, təsəvvür eləyək ki, var. Qarşında bir müsəlman var. Bütün günahlardan çəkinib. Və bütün vacibatları yerinə yetirir. Heç bir naqisliyi yoxdur. Amma bir dənə naqisliyi var. O da nədir? Bir müsəlman qardaşını həqir görür. Aşağı görür, xor görür, həqir görür. Bu ona deyir, şər olaraq yetər. Fikir verir. Sadəcə bunu etməsi ona şər olaraq yetər. Başqa heç bir eybi olmasın, heç bir günahı olmasın, heç bir naqisliyi olmasın, kamil bir mömin olsun, muhsin olsun. Amma bir dənə bu əməli müsəlman qardaşına həqir görməsi ona şər olaraq yetər. Şər olaraq yetər, edir, yetər. Gör nə qədər böyük şərdir ki, ona yetər. Başqa deyək ki, şəri yoxdur, bu şər ona kifayətdir. Artıq onun üçün problem olmasına, günah olmasına kifayət edir, Allah qorusun. Gör nə qədər... Yəni, əzəmətli bir günahdır. Yəni, müsəlman qardaşından inəməz, yuxarıdan aşağı baxmaz, onu həqir görməz. Və burada deyir Peyğəmbər sallallahu aleyhi və səlləm, qadağan olan, haram olan işləri dedikdən sonra onları xeyir işlərə yönəldir. Mətlub olana yönəldir. Və deyir, qardaş olun, müsəlmanın qardaşıdır, təqva bax, buradadır, qəlbini göstərir. Bir-birlərini sevməlidir müsəlmanlar. Bir-birlərlə mehriban olmalıdır, bir-birinə rizqlə yanaşmalıdır, yumuşaq, bir-birlərlə qarşı gözəlliklə davranmalıdır. Yəni, yaxşılıq etməlidir, zənnini yaxşı eləməlidir, zərəri ondan dəf etməlidir. Bax, sən razı olmalı deyilsən ki, sənin müsəlman qardaşına zərər gəlsin. Fayda verməlisən, bu gözəl, fayda ver. Yox, fayda verə bilmirsənsə, zərər vermə. Və yaxud da kimsə ona zərər verməksə, o zərərin qarşısını al. İcazı vermə ki, sənin müsəlman qardaşı və kimsə zərər versin. Yəni, bunlar hamısı nədir, qardaşlar? Qardaşlığın, İslam qardaşlığının, iman qardaşlığının tələb etdiyi işlərdir. Özün üçün istədiyini qardaşın üçün istəmək. Bu haqda çox hadisdə var, biz bunları keçmişdik daha öncədə.